18 yaşından yuxarı hər bir kəs 2 doza vaksini qəbul edibsə, 3-cü doza, yəni booster doza vurdura bilər. 3 nömrəli Ailə Sağlamlıq Mərkəzinin rəhbəri Maysa İsmailova televiziyamıza müsahibəsində vaksinləşmə prosesindən danışıb. 18 yaş üstü bütün vətəndaşlar 3-cü doza vaksini almalıdır. O vətəndaşlar ki, onu vurğulayım ki, o vətəndaşlar ki, 2-ci peyvəndindən 5 ay, 1-ci peyvəndindən 6 ay vaxt keçibdir. O insanların hər biri mütləq qaydada 3-cü doza, booster dozaya mütləq qaydada gəlib peyvəndini almalıdır ki, biz ümumiyyətlə ölkə üzərində davamlı immunizasiyanı əldə edə bilək. Buradan üzümü tutub əhaliyə deyirəm ki, hər kəsdən bir həkim olaraq xahiş edirəm ki, peyvəndləşmə işində bizə dəstək olsunlar. Hər kəs 3-cü peyvəndin alınmasına mütləq qaydada sahə poliklinikalarına, ərazi poliklinikaları üzrə yaxınlıqda olan peyvənd məntəqələrinə müraciət etsinlər. Biz də tibb işçiləri olaraq onların sağlamlığı keçində əlimizdən gələn hər bir işi görməyə hazırıq. Əhalinin nəzərinə çatdırmaq istəyirəm ki, Sumqayıt şəhərində 8 Ailə Sağlamlıq Mərkəzində 8 peyvənd məntəqəsi fəaliyyət göstərir. Booster doza haqqında onu deyə bilərəm ki, ümumiyyətlə, bütün dünyada aparılan proseslərə nəzər salsaq və illər boyu pandemiyaların aradan qaldırması məsələlərinə nəzər eləsək, görərik ki, ümumiyyətlə, bütün yoluxucu infeksiyaların qarşısını almaq üçün mütləq qaydada davamlı surətdə immunizasiyanın aparılması şərtdir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.